Ölkəmizdə bütün sahələrdə iqtisadi inkişafa və tərəqqiyə nail olunub. Böyük dəyişikliklər kənd təsərrüfatında da həyata keçirilib. Kənd təsərrüfatı məhsullarının artırılması üçün bütün lazımi tədbirlər görülüb. Təbii ki, kənd təsərrüfatının inkişafından söhbət düşəndə heyvandarlıq sahəsində nailiyyətlərin əldə olunması başlıca məqsədlərdən sayılır. Hazırki məqamda Azərbaycan iqliminə uyğun xırda və iri buynuzlu heyvanların yetişdirilməsi hədəflərdən biridir. Əslində xaricdən heyvanların alınıb gətirilməsi kənd təsərrüfatının heyvandarlığın inkişafı yalnız xeyir verə bilər. Təkcə bir faktı qeyd etmək lazımdır ki, Hollandiya və Almaniyada yetişdirilmiş inəklər il ərzində 10-11 min litr süd verir. Azərbaycanda isə bəslənən inəklər yalnız 1200-1300 litr süd verə bilər. Məhz bunu nəzərə alaraq, dövlətimiz xaricdən cins malqarı alınıb gətirilməsinə xüsusi önəm verir. Əldə olunan məlumata görə, son illər xaricdən ölkəyə 2879 cins malqarı gətirilib. Bu məqsədlə, Kənd Təsərrüfatı Nazirliyinə 10 milyon manat vəsait ayrılıb. Fermerlərin iddialarına görə süni mayalanma yolu ilə əldə edilmiş iri buynuzlu cins heyvanlardan gündə 17-20 litr süd alınması mümkündür. Belə heyvanların ət fermə qabiliyyəti də yüksək olur. Prezident İlham Əliyevin 2015-ci il 15 avqust tarixli sərəncamı ilə süni mayalanmadan alınan hər buzova görə 100 manat yardım müəyyən edilib. Bu sərəncamdan irəli gələn vəzifələri yerinə yetirmək üçün Nazirlər Kabineti süni mayalanma yolu ilə alınmış hər buzova görə subsidiyaların verilməsi qaydasını təsdiq edib. Sual yarana bilər, sərəncamdan irəli gələn tələblər, eləcə də Nazirlər Kabinetinin məsələ ilə bağlı təsdiq etdiyi qaydalara yerlərdə əməl edilirmi? Redaksiyamıza daxil olan şikayət məktublarına və apardığımız araşdırmalar əsasən demək olar ki, Kənd Təsərrüfatı Nazirliyinin yerlərdəki şöbələri bu istiqamətdə üzərinə düşən vəzifəni heç də tam şəkildə yerinə yetirə bilmir. Quba rayonunun Vladimirovka kəndindən olan fermer Mahir Tayibov da Kənd Təsərrüfatı Nazirliyinin yerli şöbəsinin əməkdaşlarının bürokratik əngəllər yaratdıqlarından şikayətlənib. Demək, heyvandarlığın inkişafı üçün dövlət tərəfindən müəyyən güzəştlər nəzərdə tutulur son vaxtlar. Onun biri də hər doğulan sünni mayalanmadan doğulan hər buzova ayrılan 100 manat prezident tərəfindən verilən səhv eləmirəmsə avqust ayında 2015-ci ildə verilən fərmana əsasən bu il yanvar ayından tətbiq olunur. Daha doğrusu demək ki, biz Quba rayonunda sahibkarlarla iş aparan qurumlar bu vaxtda bizə məlumat veriblər. Demək, bu dəqiqə əsas bu sahədə problem yerlərdə bu prezidentin fərmanına uyğun aparılan işlərdə olan nöqsanlardır. Birinci növbədə bu sünni mayalanma texniklərinin əsasən gördükləri işlərin yararsız olmağıdır əsas. Sünni mayalanmadan mayalanmanın keyfiyyətsizliyi, hər 100 baş mayalanma heyvandan 50 başının real mayalanması, 50 başının isə mayalanmamasıdır. İkinci növbədə bu ayrılan 100 manata görə yaradılan problemlərdir. O cümlədən demək, sünni mayalanmalı inəklər üçün nəzərdə tutulan birkaların bizə pulla satılmasıdır. Bunu demək bizi şəxsən məni dəvət eləyib Quba rayon baytarlıq idarəsində sünni mayalanma texniklərinin iştirakı, bir də Quba, ümumiyyətlə Şimal bölgəsi üzrə Kənd Təsərrüfat Nazirliyinin Şimal bölgəsi üzrə dediklərinə görə kuratorunun iştirakı ilə bu sünni mayalanacaq inəklərə vurulacaq birkaların birinin qiymətinin 5 manat olduğu haqqında mənə məlumat verdilər. Və mən etiraz edərkən onlar mən bildirdilər ki, biz sizin heyvanları necə deyərlər, nəzərə almayacaq, yəni qeydiyyata almayacaq daha doğrusu. Və ona görə də mən müraciət etdim, yəni bununla razılaşmadım. Çünki həmin birkaların ümumiyyətlə satışda da var, azadə satışda da, baytarırıq apteklərində də ən uzağı qiyməti 30-40 qəpikdir. Onlar mənə nakladını göstərilir daha doğrusu qeydiyyat cədvəli deyək necəsə. Güya Kənd Təsərrüfat Nazirliyindən sünni mayalanma şöbəsi və ya hər hansısa buna oxşar bir şöbədən bunlara göndərilən bu birkaların cədvəl üzrə qiyməti 3 manat. 2 manat da ki, bizim rayondakı işbazların
əlavə etdiyi dəyər. Şikayetçi iddiyədir ki, suyun mayalama üzrə texniklərin dediyinə görə 5 manat alınması qaydasını Kənd Təsərrüfatı Nazirliyində şöbə müdürü işləyən Qüdrət adlı şəxs müəyyənləşdirib. Ümumiyyətlə, bu söhbət hələ regional baytarlıq idarəsində olub. Birbaşa baytarlığa onun məncə aidiyyəti yoxdur. Bu işləri aparan bu dəqiqə sünni maylanma texniklərdir rayon üzrə. O cümlədən familiyası yadında deyil, Tofiq adında yoldaş mənim üçün maylanma işləri aparır. Şəxsən onun çağırışı ilə mən oraya getmişdim və orada da məsələ qalxdı. Düzdür, mən onu da günahlandırmıram, çünki orada kurator var idi. Şimal bölgəsi üzrə bu sünni maylanma işlərinə baxan bu sahədə Kənd Təsərrüfat Nazirliyinin nümayəndəsi var idi orada. Belə başa düşülür ki, ümumiyyətlə, burada günahkar Kənd Təsərrüfat Nazirliyində bu işlərə baxan insanlardır. İndi şöbənin rəisin dediyinə görə adı Qüdrət, amma familiyası yadımda qalmayıb, kim olduysa onun göndərdiyi, onun göstərişinlə bu iş həyata keçirilir. Hal-hazırda mənim 50 başa yaxın irili xırdalı, iri buynuzlu heyvanım var. Sünni mayal demək bu vaxta can olub, amma bu yanvar ayından bu yana nəzərdə tutulub. Yanvar ayında da bir 3 başa kimi mayalamışıq. Amma gəlib nə bir qa vurublar, nə də ki, onu qeydiyyata götürüblər. İmtina eləmişsin, çox olmaz. Mən bir qaya qiymətinə imtina etdiyimə görə gəlib onu nə bir qalayıblar, ümumiyyətlə qeydiyyata almayıblar. Peki, vətəndaşlar var mı? Mən deyərdim ki, yəqin ki, sahibkarlardan heç kim o bir qanı almayıb və konkret də olmasa, böyük əksəriyyət insanların bu sünni mayalanma heyvanları qeydiyyata alın. Quba Zona Baytarlıq Laboratoriyasının direktoru Əhliman Məmmədov bildirdi ki, rayonda 62 baş iri buynuzlu malqara sünni mayalanırılıb. Bir qaya gəlincə, Kənd Təsərrüfatı Nazirliyindən tapşırıq verilib ki, hər iri buynuzlu malqara üçün 5 manat vəsait ödənməlidir. Bu vəsait də yığılaraq Nazirliyə göndərilir. Yanvar ayında Quba rayonunda 62 baş iri buynuzlu heyvan mayalanmışdır. Deməli, subsidiyaların verilməsi ilə əlaqədar olaraq vətəndaşlara bildirirəm ki, subsidiya almaq üçün hər bir baş iri buynuzlu, mayalanan iri buynuzlu malqaranın qulağına birka vurulur. Həmin birkanı vurdurmayan vətəndaş subsidiya ala bilməyəcəkdir. Birkanın qiyməti dövlət tərəfindən bizə göstəriş verilib ki, 5 manata vətəndaşın hesabına vurulsun və pulları yığılıb Respublika Suni Maylanma Mərkəzinə göndərilmək. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarət Xidmətinin heyvandarlıq məhsullarına və yükləri nəzarət sektoruna müdürü Aydın Hüseynov fermerlərin ittihamlarının əsasız olduğunu qeyd etdiyi fikirləri ilə sübut etməyə çalışdı. Sektor müdürü bildirdi ki, Respublika Mayalanma Mərkəzinin əməkdaşları rayon icra hakimiyyətlərinin nümayəndəsinin iştirakı ilə fermerlərlə görüşlər keçirərək heyvanlarlığın inkişafı üçün süni mayalanmanın əhəmiyyəti barədə söhbətlər aparılır. Heyvanların birkalanması isə nəsə təzə söhbətdir, yanlış və dəqiq olmayan məlumatdır. Heç kim heyvanlara birka vurulmasına görə fermerlərdən pul ala bilməz. Məlumat üçün qeyd etmək lazımdır ki, xaricdən gətirilən damazlıq heyvanlar fermerlərə lizinq yolu ilə verilməlidir. Yəni, heyvanın dəyərinin 50%-ni dövlət ödəyir. Qalan 50% pulun yarısını isə fermerlər öz vəsaitləri hesabına ödəməlidir. Qalan hissə isə 3 il müddətinə lizinq yolu ilə ödənməlidir. İstər lizinqin həyata keçirilməsində istərsə də, süni mayalanmaya görə vəsaitin ödənilməsi prosesi Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin Rayon Baytarlıq İdarəsinin rəisləri və Maliyyə Nazirliyinin rayon üzrə Maliyyə İdarəsinin səlahiyyətli nümayəndələri həyata keçirməlidirlər. Qanuna görə 5 gün müddətində heyvan sahibinin iştirakı ilə təqdim olmuş məlumatların düzgünlüyü yoxlanılaraq təsdiqlənməlidir. Məhz bundan sonra lizinq yolu ilə heyvanın verilməsi və süni mayalanma ilə doğulan buzovlara görə 100 manat pulun ödənilməsi barədə qərar verilir. Araşdırmalarımıza əsasən demək olar ki, Quba, Xaçmaz, Lənkəran, Saatlı, Qobustan, Şamaxı, Qax və Zaqatala rayonlarında fermer təsərrüfatı rəhbərlərinin arzu etdikləri proseslər həyata keçirilməyib. Bu baxımdan Kənd Təsərrüfatı Nazirliyinin hansı işlərlə məşğul olduğu müəyyən suallar yaradır. Bu mövzuda araşdırmalarımız davam edir. Cabir Məmmədov, Emin Kərimov,
Səs də verir.